Xoş gördük hər birinizi. Bugün Bakı haqqında da sizə şəhərimizin 3 məscidindən söhbət açacağıq. Hazırda mən Həzi Aslanov küçəsindəyəm. Bir vaxtlar buranın adı Karantinaya olub, amma şəhər əhalisi bura həmişə Misgər Palanı deyib. Bakının qədim memarlığı ilə seçilən Qasım bəy məscidi də elə bu küçədə Həzi Aslanov küçəsində yerləşir. Hacı Qasım bəy məscidi Bakının Bayır şəhərin ən qədim məscidi hesab olunur. Bu məscidin yerində əvvəl Seyid Abdal Bakubinin məqbərəsi olub, həmin o məqbərə 1213-cü ildə inşa olunub. Məqbərəni tez-tez ziyarətə gələn Hacı Qasım bəy Mənsurxan oğlu Bakubi 1817-ci ildə məqbərənin yerində bu məscidi inşa elətdirib. Məscid haqqında araşdırma edərkən bir məlumat da rastımıza çıxdı. Güya bu məscid Neft Qumunun meydana gəldiyi dövrdə 1892-96-cı illərdə inşa olunub. Əslində isə bu belə deyil. Həmin o illərdə məscidin dağılmaqda olan hissələri bərpa olunub. Bu haqda heç bir yerdə məlumat olmasa da, Manap Süleymanovun oxuduqlarım, eşitdiklərim və gördüklərim kitabında Bakıda konka icarə edən Hacı Mustafa Rəsulovun Qasım bəy məscidini inşa elətdirdiyi yazılır. Çox güman ki, həmin o inşa tarixi də 1892-96-cı illərə təsadüf etdiyindən belə bir fikir formalaşıb ki, güya bu məscid elə həmin o illərdə inşa olunub. Əslində isə elə əvvəldə qeyd etdiyimiz kimi, məscid 1817-ci ildə inşa olunub. 1892-96-cı illərdə isə burada əsaslı təmir işlər aparılıb. Qasım bəy Cümə məscidi bir minarəlidir. Onun əsas ibadət zalı 4 böyük sütun üzərində dayanıb. Minarəsinin hündürlüyü 31, günbəzinin diametri 6, sütunlarının qalınlığı isə 1 metrdir. Günbəzin dairəvi forması, forma boyuca kəlmə şahidət yazısı 7 dəfə təkrar olunub. Məscidin əsas ibadət zalının qapısından girərkən sol tərəfində 6 mihrab şəkilli pəncərəsi var və elə məscidin belə işıqlı olmasının səbəbi də həmin o pəncərələrdir. Qasım bəy Cümə məscidinin bir vaxtlar axundu olan Məmməd Rıza Soltanoğlu Hüseynzadə burada bir sıra təmir bərpa işləri aparıb. Sovet hakimiyyəti qurulduqdan sonra məscid fəaliyyət göstərə bilməmiş və nəhayət 1992-ci ildə onun fəaliyyəti yenidən bərpa olunub. Həmin ildə məscidin nəzdində mədrəsə də fəaliyyət göstərir. 1992-ci ildən Qasım bəy Cümə məscidinin memarı Məşədi Mirzə Qafar İsmayılovdur. Xanım Zəhra məscidi. Bu məscid Çingiz Mustafayev küçəsində yerləşir. Onun haqqında nə qədər araşdırma etsəm də heç bir məlumat tapa bilmədim. Həddindən artıq sadəliyi ilə seçilən məscidin nə inşa olunduğu tarix, nə də memarı məlumdur. Haqqında məlumat tapa bilməsək də onun varlığına biganə qala bilmədik. Ən azından sizə çəkib göstərmək istədik. Haqqında danışacağımız sonuncu məscid Salatın Əsgərova və Murtuza Muxtarov küçələrinin kəsişməsində yerləşir. Hacı Sultan Əli məscididir bura. Bu məscid Zivərbəy Əhmədbəyovun layihəsi əsasında inşa olunub. Məscidi milyonçu Hacı Sultan Əli 1904-1910-cu illərdə sifariş verib və bu illərdə məscid tikilib. Hacı Sultan Əli 1921-ci ildə ürək tutmasından vəfat edir, onu Ləhiş bağlarında tikdirdiyi məscidin yanında dəfn ediblər. Hacı Sultan Əli məscidi 2 mərtəbəlidir. Üst mərtəbə qadınlar, alt mərtəbə kişilər üçündür. Əvvəlcə minarəsi tikilən məscidin indi bir minarəsi var. Məscid Avropa, Şərq və yerli memarlığın bütün xüsusiyyətlərini özündə birləşdirir. 2000-ci ilin aprel ayında məsciddə yenidən qurma və bərpa işləri başlayıb. 2001-ci ilin oktyabr ayında bərpa işləri tamamlanıb və məscid istifadəyə verilib. Sovet dönəmindən fərqli olaraq bugün ölkə ərazisində mövcud olan məscidlərimizin qapısı üzümüzə açıqdır. İndi dualarımız uzun illər erməni tapdağı altında qalan torpaqlarımızdakı məscidlərdə də səslənir. Niyyətlərimizin gerçəkləşməsinin səbəbi də bəlkə də dinimizə, mənəvi dəyərlərimiz olan sadiqliyimizdir. Bakı haqqındaya sadiq olan izləyicilərlə yenidən görüşmək ümidi ilə. Sağ olun.